Axşamınız xeyir, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində iqtisadiyyat xəbərlərini izləyirsiniz. Studiyada Aysel Abbasovadır. Bank olmayan kredit təşkilatlarının aqrar sektora nizamnamə kapitalından artıq məbləğdə vəsait ayırması üçün bank zəmanəti tələb olunacaq. Mövsümlə əlaqəli daşınmaz əmlak bazarında qiymətlər artacaq. Pandemiya ilə əlaqədar dünya miqyasında əczaçılıq sənayesinin bu ildə mənfəətlə işləyəcəyi gözlənilir. Bütün bunlara az sonra nəzər salacağıq. Əvvəlcə günün iqtisadi xülasəsini izləyək, daha sonra təfərrüatlar. 2022-ci ilin yanvar-fevral aylarında qeyri-neft sektorunun özəl bölməsi üzrə daxil olmalar 44,9% artaraq 1 milyard 76,7 milyon manat təşkil edib. Bu barədə İqtisadiyyat Naziri Mikayıl Cabbarov məlumat verib. Bildirib ki, neft sektorundakı subpodratçıların vergiləri istisna olmaqla özəl sektordan vergi daxil olmaları 51,9% artaraq 939,8 milyon manata çatıb. Bugün Mərkəzi Bankda Dövlət Neft Fondunun iştirakı ilə növbəti valyuta hərracı keçirilib. Hərracda tələb 105 milyon Amerika Birləşmiş Ştatları dolları təşkil edib və tam təmin olunub. Bakı Fond Birjasında Mərkəzi Bankın 200 milyon manat həcmində 28 gün tədavül müddətli qısa müddətli notlarının yerləşdirilməsi üzrə hərrac keçirilib. Hərrac zamanı 17 investor tərəfindən 22 sifariş təqdim edilib. Sifarişlərin nominal qiymətindən ümumi məbləği 1 milyard 404 milyon 435 min manat olub. Hərrac nəticəsində notların yerləşdirilmə həcmi 200 milyon manat təşkil edib. Notlar aprelin 27-sində ödəniləcək. Bu ilin yanvar-fevral aylarında Bakıda sənayədə istehsal olunmuş malların və göstərilmiş xidmətlərin həcmi 11,2 milyard manat təşkil edib. Bu da illik müqayisədə demək olar ki, 2 dəfə çoxdur. Sənaye məhsulunun 84,3% mədən çıxarma, 13,2% emal, 1,9% elektrik enerjisi, qaz və buxar istehsalı, bölüşdürülməsi və təchizatı, 0,6% isə su təchizatı, tullantıların təmizlənməsi və emalı sektorlarında istehsal olunub. 2022-2023-cü illərdə Asiya İnkişaf Bankı peşə texniki təhsilinin inkişafındakı iştirakı hesabına insan kapitalını möhkəmləndirməyi planlaşdırır. Bu, Azərbaycanda müasir peşə məktəblərinin tikintisinə və təkmilləşdirilməsinə, islahatların keçirilməsinə xidmət edəcək. Ötən həftənin yekunlarına görə Amerika Birləşmiş Ştatlarının kommersiya nefti ehtiyatları 3000 barel azalaraq təxminən 410 milyon 399 min barel təşkil edib. Amerika Neft İnstitutunun proqnozlarına görə bundan əvvəl analitiklər Amerika Birləşmiş Ştatlarının kommersiya nefti ehtiyatlarının 1558 barel azalacağını proqnozlaşdırıb. S&P Global Ratings Beynəlxalq Rating Agentliyi beynəlxalq sanksiyalar və iqtisadi əlaqələrin pozulması fonunda bu il Rusiya iqtisadiyyatının 8,5% azalacağını gözləyir. Bu azalmanın 1992-ci ildən bəri qeydə alınan ən kəskin tənəzzül olacağı güman edilir. S&P-nin proqnozlarına görə bu il Rusiyada illik inflyasiya isə 16% təşkil edəcək. Agentliyə görə sanksiyaların Rusiyanın xam mal ixracına böyük dərəcədə toxunmayacağı halda belə bu il ümumi ixracın həcminin azalacağı gözlənilir. Dünyada baş verən geosiyasi hadisələr fonunda xam neftin qiyməti artıb azalan tendensiya ilə dəyişir. Aprelin 3-də isə OPEC və OPEC Plus ölkələri nazirlərinin 27-ci iclası keçiriləcək. Ekspertlər hesab edir ki, iclasda veriləcək qərar neft qiymətlərinə təsirsiz ötüşməyəcək. OPEC və qeyri-OPEC ölkələrinin nazirləri növbəti iclasa hazırlaşır. Aprelin 3-də keçirilməsi nəzərdə tutulan iclasın gündəliyində neft hasilatına yenidən baxılması kimi məsələlər var. Nəzərə alsaq ki, bu beynəlxalq aləmdə baş verən hadisələr fonunda gözlənilən idi. Artıq uzun müddətdir ki, siyasi risklərdən təsirlənən qara qızılın qiyməti 100 dollardan çoxdur. Bugün bir barel neftin qiyməti 108-110 dollar təşkil etsə də, ayın ortalarında hətta 130 dollara qədər yüksəldi. Ekspertlərin fikrincə, Rusiya-Ukrayna münaqişəsi, eləcə də Yəmən qüvvələrinin Səudiyyə Ərəbistanının neft obyektlərinə hücumları neftin qiymətinin qalxmasına səbəb olur, istehsalçı və istehlakçı arasında uzun zamandır formalaşan münasibətlərə təsir edir. Dünya üzrə belədir ki, neftin, qazın hasil edilməsi ehtiyatları bir yerdə cəmləşib, onun istehlakı tam başqa bir yerdədir. Və bunlar arasında o əlaqə 10 illiklər boyu
bir logistik şəkildə həyata keçirilmişdi. İndi qısa müddətdə onu dəyişmək qərarına gəldim. Və təbii ki, bax, bu bazarda təlatum yaradır. Ona görə də bazara yönəlik negativ istənilən bu çıxışlar enerji daşıyıcılarının qiymətini artırır. Əgər yox, hansısa mülayim bir çağırışlar gəlirsə, onda əks effekt verir. Bu arada İranın neft naziri Cavad Övçi OPEC toplantısı ilə bağlı bildirib ki, bu mühüm görüşdür. Gələcək həftələr və aylarda neft qiymətlərinə mütləq təsir edəcək. OPEC Plus üzvü olan ölkələrlə lobbiçilik və məsləhətləşmələr davam edir. Ümid edirik ki, bu toplantıda üzv ölkələrin aldığı qərarlarla yaxşı şeylər olacaq. Statın sonu. Qeyd edək ki, OPEC üzv və qeyri-üzv ölkələr nazirlərinin 26-cı iclasında qlobal neft bazarında volatilliyin azaldılmasına dəstək məqsədi ilə gündəlik neft hasilatının aprel ayında 400 min barel artırılmasına qərar verilib. Yeni razılaşma Azərbaycanda gündəlik xam neft hasilatının 2022-ci ilin aprelində daha 7 min barel artırılaraq 682 min barelə çatdırılmasını, ixtisarla bağlı öhdəliyin isə 36 min barel həcmində olmasına nəzərdə tutur. Əli Rızaev, Alidə Fərhadqızı, İqtisadiyyat Xəbərləri. Azərbaycanda aqrar sahənin inkişaf etdirilməsi və şaxələndirilməsi istiqamətində ciddi işlər görülür. Prezident İlham Əliyevin kənd təsərrüfatına dövlət dəstəyinin və aqrar sahədə lizinq fəaliyyətinin təkmilləşdirilməsi haqqında fərmanı da bu fəaliyyətin məntiqi davamı kimi qiymətləndirilir. Bəs fərmanda əsas prioritet istiqamətlər hansılardır? Sənəd aqrar sahənin inkişafına nə kimi yeniliklər vəd edir? Sualların cavabı növbəti sujetdə. Bundan sonra bank olmayan kredit təşkilatlarının aqrar sektora nizamnamə kapitalından artıq məbləğdə vəsait ayırması üçün bank zəmanəti tələb olunacaq. Halbuki köhnə redaksiyada BOKT-lar yalnız öz nizamnamə kapitalı məbləğində vəsait cəlb edə bilərdi. Yeni sənədə görə müvəkkil kredit təşkilatları limitin azaldılması və yaxud ləğv edilməsi barədə Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyinə müraciət edə bilərlər. Bu isə BOKT-ların fəaliyyət istiqamətlərinin genişləndirilməsinə hesablanıb. Bununla belə ayrılan vəsaitin də müəyyən limiti mövcuddur. Bir müvəkkil kredit təşkilatı il ərzində agentliyin müvəkkil kredit təşkilatlarına ayırdığı ümumi həcmin 30%-dən çox kredit götürə bilməz. Həmçinin bir müvəkkil təşkilatın götürdüyü məbləğdə 5 milyon manata qədər ola bilər. Yəni, bu imkan verir ki, daha çox müvəkkil kredit təşkilatı prosesə qoşula bilsin və cəlb edilmiş vəsaiti daha çox borcalana, fermerə çatdıra bilsin. Fərmanda ayrılan mikro, kiçik və böyük kreditlərin həcmi güzəş müddəti ilə bağlı məqamlar da əksini tapıb. Əsas məqsəd isə investisiya olunan sahələri gəlir gətirən səviyyəyə qaldırmaqdır. Mikro kreditlər 15 min manata qədər 3 il müddətinə 12 ayı güzəş müddəti olaraq verilir və bu kreditlərin faiz dərəcəsi 12%-dən yüksək ola bilməz. Kiçik kreditlər isə onlar da 3 ilə qədər müddətə verir, lakin onlarda güzəşt müddəti 18 aya qədərdir. Yəni, güzəşt müddəti odur ki, bu müddətdə fermer borcalan yalnız faiz ödənişlərini həyata keçirir. Yerdə qalan kredit müddətində isə faiz və əsas məbləği bərabər hissələrlə ödəyir. Yeniliklər bank olmayan kredit təşkilatları ilə yanaşı kənd təsərrüfatı kooperativlərinin motivasiya olunmasını da ehtiva edir. Bundan başqa bütün sadalanan şərtlər lizinq üçün də keçərlidir. Bu halda məbləğin 20%-ni lizinq götürən ödəyir, 40%-i isə dövlət tərəfindən maliyyələşdirilir, qalan 40%-i isə lizinq şəklində müddətə bölünür. Qeyd edək ki, kredit portfeli digər müvafiq kredit təşkilatlarına keçirilərkən müvəkkil kredit təşkilatının müraciəti əsasında müsabiqə komissiyasının müəyyən etdiyi qaydada kreditin müddəti bir ilə qədər uzadılmaqla bir dəfə restrukturizasiya oluna bilər. Rövşən Əliyev, Məmməd Vəliyev, İqtisadiyyat Xəbərləri. Yay fəslinə doğru daşınmaz əmlak bazarlarında qiymətlər artacaq. Alqı-satqı prosesi isə indiyə nisbətən zəifləyəcək. Bağlaşmaya təsir edən digər bir amil isə son dövrlər ipotekayla satılan evlərin sayında artımların qeydə alınmasıdır. Mövzunu əməkdaşımız Səbuhi Vaqifoğlu davam etdirəcək. Bu ilin yanvar ayında Bakıda satılan evlərin qiymətlərində artımlar müşahidə edilir. Bunun başlıca səbəbi alıq-satqı prosesinin artmasıdır. Ümumiyyətlə, bahalaşmaya iki əsas amil təsir edir. Birinci amil mövsümü xarakter daşıyır. İkinci amil isə xüsusilə son dövrlər ipoteka ilə satılan evlərin sayında artımların müşahidə olunmasıdır. Hazırda Bakının təkrar mənzil bazarında qiymətlər yüksəlib.
Əsasən kiçik sahəli və ucuz evlərlə yanaşı bağ evləri və torpaq sahələrinin qiymətində də artım müşahidə olunur. Ekspertlər bahalaşmanın səbəbinin bir neçə amildən asılı olduğunu deyirlər. Qiymətlərin bahalaşmasına baxmayaraq, alqı-satqı prosesi ötən illərlə müqayisədə azalıb. Müşahidə etdiyimiz maraqlı olan mövzulardan biri də budur ki, illərlə də əmlak bazarında bu dəyişməz bir hal alıb. Alqı-satqı yay aylarında istər kirayə bazarı, istər alqı-satqı bazarı zəifləməyinə baxmayaraq qiymətə heç bir mənfi təsir olmur. Qiymət artımı öz tandemində davam edir. Statistik rəqəmlərə nəzər salsaq görərik ki, sentyabr ayından may ayına qədər fərdi həyət evləri və torpaq sahələrinin qiyməti aşağı olur. Mayın sonundan avqust ayına qədər isə torpaq sahələrinin və fərdi yaşayış evlərinin dəyəri artır. Bu proses hər il təkrarlanır. Səbəbinə gəlincə isə hər il mövsümü olaraq mayların sonundan fərdi həyət evlərinə, bağ evlərinə və torpaq sahələrinə maraq daha da artır. Bu, daha çox havanın isti keçməsi və mövsümü xarakteri olaraq torpaq sahələrinin maraqlarının artması və yeni tikinti sahələrinin yaranmasına gətirib çıxarır. Biz ötən illərə nisbətən bu il demək olar ki, torpaq sahələrinə olan maraq əvvəlki illərdən daha tez başlayır. Bu, daha çox havanın isti və yağışsız qarşı keçməsinə əlaqədərdir. Qeyd edək ki, bu ilin əvvəlində Bakıda yeni tikili, fərdi yaşayış və bağ evlərinin qiyməti bahalaşıb. Müvafiq dövrdə qiymətlərdə 1,10% artım qeyd alınıb. İl ərzində isə artım 12,12% təşkil edib. Ötən il pandemiya səbəbindən xaricə istirahətə gedən Azərbaycan vətəndaşlarının sayında xeyli azalma var. Bu səbəbdən də insanlar istirahət üçün regionlara üz tuturlar. Bu isə rayonlarda istirahət üçün nəzərdə tutulan kirayə evlərinin qiymət artımı ilə müşahidə olunur. Ümumiyyətlə, alqı-satqının ən aktiv olduğu vaxtlar ilin əvvəli və sonudur. Hazırda alqı-satqı və kirayə mənzil bazarında dinamika müşahidə olunur. Bu aktivliyə təsir edən amillərdən biri də ipoteka ilə evlərin satılmasıdır. Yay fəslinə doğru alqı-satqı prosesinin zəifləyəcəyi, qiymət artımının isə davam edəcəyi gözlənilir. Səbuhi Vaqifoğlu, Elçin Tağıyev, İqtisadiyyat Xəbərləri. Qarabağ Dirçəliş Fondu və Azərbaycanda Amerika Ticarət Palatasının üzvləri arasında Qarabağın bərpası və yenidən qurulmasına həsr olunan işgüzar görüş təşkil edilib. Palatanın üzvü olan 100-dən çox yerli və xarici şirkət nümayəndələrinin iştirak etdiyi tədbirdə Qarabağda ekoloji tarazlığın bərpası əsas müzakirə mövzusu olub. Bildirilib ki, Fond Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birgə həyata keçirdiyi Zəfərdən Dirçəlişə meşə masivinin salınması layihəsində donor qismində iştirak edəcək. Ukrayna böhranı Avropada enerji mənbələrinin diversifikasiyası prosesini sürətləndirdi. Bu, xüsusda əlverişli variantlardan biri kimi hidrogendən istifadə nəzərdən keçirilir. Əvvəlki illərdə bu yanacağın əsasən dəmir yolunda istifadəsinə əhəmiyyət verilirdisə, indi tətbiqi sahəsi genişləndirilir. Almaniya hökuməti yük avtomobilləri və avtobusların hidrogenə artan tələbatını ödəmək üçün stansiyaların sayını artırmaq qərarına gəlib. Hazırda ölkədə fəaliyyət göstərən 90 hidrogen doldurma stansiyası uzaq yol gedən avtomobil və avtobusların tələbatını ödəyə bilmir. Bu məqsədlə H24 şirkəti yaxın 5 ildə stansiyaların sayını 130-a çatdırmalıdır. Yeni stansiyalar əsasən Avstriya, Fransa və İsveçrəyə yaxın yollarda qurulacaq. Səbəb qonşu ölkələrə yük daşıyanların işini asanlaşdırmaqdır. Digər tərəfdən sözü gedən ölkələrin və nəqliyyat vasitələri bu məntəqələrə vaxtaşırı baş çəkəcək. Neft mənşəli yanacaqdan istifadəni azaltdığı üçün layihə Avropa fondları tərəfindən də dəstəklənir. Artıq digər ölkələr də proseslə maraqlanır. Total, Daimler, Hyundai kimi böyük şirkətlər stansiya sayının artırılması üçün H24 şirkətinə 70 milyon avro sərmayə qoymağı planlaşdırır. Almaniya uzun müddətdir inteqrasiya olunmuş hidrogen konsepsiyasını inkişaf etdirir. Artıq yerli stansiyalar şəbəkəsi qurulub. Yeni investisiya stansiyaların gücünü uzaq məsafəli yük avtomobillərinə adaptasiya etməyə imkan verəcək. Ekspertlərin fikrincə, yalnız elektrikə yönəlməklə enerji asılılığını aradan qaldırmaq və ekoloji problemləri azaltmaq mümkün deyil. Əlverişli variantlardan biri də hidrogendir. Bir şərtlə ki, o neftdən deyil, sudan alınsın, yəni yaşıl təsnifatlı olsun. Almaniyada paralel olaraq dəmir yolunda lokomotivlərin dizeldən hidrogenə keçidi sürətlənib. Almaniya dəmir yolları ildə azı 1 milyon ton dizel yanacağı alır. Hidrogen stansiyalarının qurulması başa çatdıqdan sonra Deutsche Bahn ümumiyyətlə yanacaq almayacaq. Vüqar Ələsgərov, Nuray Mustafa, İqtisadiyyat Xəbərləri. Belə
hörmətli tamaşaçılar, ölkədə və dünyada baş verən ən son iqtisadi yenilikləri diqqətinizə çatdırdıq. Xəbərlərin əsas buraxılışını isə həmkarım Samirə Mustafayevanın təqdimatında izləyə bilərsiniz. Növbəti verilişdə görüşənədək sağ olun, salamat qalın.